Hər bir ölkədə əhalinin həyat səviyyəsini təyin edən əsas meyar onun sosial müdafiə sisteminin vəziyyətidir. Bunun sosial, əmək pensiyalarının və digər sığorta tipli müavinətlərlə yanaşı qeyri-dövlət pensiya fondları hesabına da təmin etmək mümkündür. Hər bir insan pensiya yaşına çatanda nə edəcəyini düşünür? Bunun üçün nə etməliyik? Həyatı elə sürməlidirlər, elə yaşamalıdırlar ki, yəni sağlıqlarına qiymət verməlidirlər və onu qorumalıdırlar. Bu bir. İkinci də ki, çoxlu işləmək lazımdır, çalışmaq lazımdır ki, yaşlananda heç olmasa yəni o çəkdiyin əziyyətlərin hesabına, yəni verilən bu pensiyalar heç olmasa necə deyim sənə, yaşlananda ondan istifadə edə biləsən və heç kəsə də möhtac olmayasan da. Gənclərimiz hər gün düşünməlidirlər ki, sabah necə olacaq? Hansı iş oldu işləməkdən çəkinməməlidirlər. Qazanc dalınca getməlidirlər. Tələbədirsə oxumalıdır mütləq dərəcədə. Həm oxuyub, həm işləməlidir. Çağırsınlar, valideynə möhtac olmasınlar. Mən düşünürəm ki, ümumiyyətlə, qocalar üçün də onların yaşlarına uyğun, fiziki potensiallarına uyğun, perspektivlərinə uyğun müəyyən fəaliyyət sahələri də həmçinin açılmalıdır. Qocalıqda özümüzə daha rahat şərait yaratmaq üçün qeyri-dövlət pensiya fondlarına da müraciət edə bilərik. Bəs bu fondların vətəndaşa nə kimi faydaları var? Hər bir vətəndaş dövlət pensiyası ilə yanaşı özəl pensiya növünün də almaq hüququna malikdir. Əslində, qeyri-dövlət pensiya fondlarının işləmə mexanizmi olduqca sadədir və ən əsası da vətəndaş yönümlüdür. Sadə sözlərlə desək, vətəndaşa daha aydın olsun deyə, qeyri-dövlət pensiya fondları vətəndaşlarla könüllü müqavilə əsasında fəaliyyət göstərir və siz əmək məvacibinizdən, əmək haqqınızdan müəyyən bir hissəsini istədiyiniz miqdarda həmin pensiya fondlarına, hesablarına köçürdürsünüz və pensiya fondları da öz müstəsna fəaliyyətləri sayəsində həmin o məbləği sizin aktivinizi inflyasiyadan qoruyur və yüksək idarə etmə göstərməklə yüksək performans sayəsində sizə həmin aktivlərin artırılmasında kömək edir. Vətəndaşlar özəl pensiya fondlarına istədikləri qədər vəsait köçürdə və pensiyaya çıxanda geri ala bilərlər. Bununla da həm dövlətdən, həm də özəl pensiya fondlarından ödəniş alacaqlar. Dövlət pensiyasının əsas fərqlərindən biri də ondan ibarətdir ki, özəl pensiya fondlarına köçürülmüş məbləğə siz birbaşa olaraq özünüz nəzarət edirsiniz, ona sərəncam vermək hüququnuz var və ən əsas da həmin dövlət pensiya fonduna köçürülmüş məbləğlər artıq sizin miras predmetinizdə obyekti olur. Özəl pensiya fondları vasitəsilə bir çox ölkələr pensiya təminatının yüksəldilməsinə nail olub. Hazırda Almanya, Böyük Britaniya, İrlandiya, Türkiyə və s. ölkələrdə özəl təqaüd fondları fəaliyyət göstərir. Cəmilə Hacızadə, Elvin Quliyev, ATV Səhər.